Bu saxtalaşdırma sistemik olaraq həyata keçirilir. Yəni o statistika komitəsinin verdiyi rəqəmlərdə, dövlət başçısının səsləndirdiyi rəqəmlərdə, ona müşavirədə nazirlərin qıpqırmızı dediyi o yalan rəqəmlərdə. Onlar qəsdən saxtalaşdırılır bir inkişaf təəssüratı yaratmaqdan ötürü, işsizliyin olmaması təəssüratını yaratmaqdan ötürü və bunu dinləyən insanlar düşünürlər ki, əgər mən işsizəmsə, deməli görünür mən o çox əhalinin çox az bir faizinin nümayəndəsiyəm ki, bütün ölkədə sən demə işsiz olmayan yoxdur və o şəxs yalnız mənəm və bu özü də öz növbəsində depressiya gətirir, çıxarır adamlarda, ruh düşkünlüyü gətirir. Əslində ruh düşkünlüyü üçün o qədər başqa səbəblər də vardır ki, elə biraz əvvəl müzakirə etdiyimiz kimi Dünya Bankının hesabatına deyildi ki, adamlar hesab edirlər ki, əgər onlar hakim zümrə ilə əlaqədar deyillərsə, onunla qohumluq əlaqəsi yoxdursa, yerliləri deyillərsə, onların özlərinə gələcək qurmaq imkanlarını və şanslarını çox az dəyərləndirirlər. Yəni, bütün bunlar, baxın, Azərbaycanda son illər nə qədər bu depressiyanın artması, bu öz həyatına qəsd etmə hallarının artması, bugün Azərbaycanı silkələyən, bu sosial şəbəkələri dağıdan bir məsələ, Məsələ, növbəti dəfə bizim məhkəmələrimizin biabırçı vəziyyətini nümayiş etdirən bir hadisə oldu. İki adamı öldürən, baxın, iki adamın həyatına artıq bahis olmuş. Yəni, avtoşluq edən, o 300-500 minlik maşında, hardandır bu şəxsdə 300-500 minlik bir maşın, Nail Allah verdiyib, iki adamı öldürüb, daha dörd nəfəri yaralayıb. Bu adamlardan ikisi kritik vəziyyətdədir. Onlar çarpayıya bağlıdır. Onların həyatını bu adam risk altına atıb. Və bütün bundan sonra 6 il yarım həbs cəzası alan adamın əvvəlcə məhkəmə qərarı ilə bu endirilir. 1 il olur şərti azadlıq və bugün Ali Məhkəmənin qərarı ilə, yəni biabırçılıq, rüsvayçılıqdır bu. Həmin bu Ali Məhkəmənin qərarı ilə ümumiyyətlə hətta bu məsuliyyətdən də azad edilir. Adam tam azad olur. Nəyə görə? Ona görə ki, o baş nazirin müavini nəvəsidir. Nəyə görə? Ona görə ki, o korrupsiyoner nümayəndədir. Hardadır onda bu milyonlar? Bilirsiniz, mən biraz əvvəl, 2 il əvvəl etdiyim bir sujeti paylaşmışdım. Siz ona bugün də YouTube kanalında baxa bilərsiniz. Və 2 il əvvəl mənim qaldırdığım suallar, mən bu reportajı bir daha bugün izlədim. O suallar yenə də açıq qalır. Onda da mən soruşurdum ki, nəyə görə heç bir hüquq mühafizə orqanı bunu sual etmir ki, bu şəxs bu ölkənin baş nazirinin müavinidir. Onda həmin bu 500 minlik avtomaşın hardandı? Sonra biraz da dərinə gedirsən, görürsən ki, sən demə bu maşın bir avtokolleksiyanın bir nümunəsidir. Əslində bu maşınların yalnız sosial şəbəkədə bu ailə üzvlərinin özlərinin paylaşdığı şəkillərdən məlum olur ki, baş nazirin müavininin qarajında 3 milyonluq maşın kolleksiyası vardır. Yəni, bu yalnız söhbət maşınlardan gedir. Biz bu adamların daşınmaz əmlakın nə qədər olduğunu bilmirik. Biz bu adamın İsveçrə banklarındakı, ofşal hesablardakı pullardan, uğurlamış pullardan nə qədər olduğunu bilmirik. Amma bu şəxs qaçqın.com-un sədri olubdur. Bu qaçqınların boğazından kəsilən, onlardan uğurlanan pullardır. Milyonlardır. Bu milyonlar görürsünüz ki, adam minir, o maşından gedir, adam da öldürür, yenə də onu həbsxanadan çıxarır, yenə də məhkəmə onu azad edir və üzərinə bütün məsuliyyəti geri götürür. Bu da Azərbaycandakı vəziyyət. Və 2 il əvvəl qoyduğumuz sual bugün də açıq qalır. Kimə müraciət edirsən, hüquq mühafizə orqanları, siz görmürsünüzmü ki, bu şəxs Azərbaycanın məmurudur, bu şəxs baş nazirin birinci müavinidir. Siz görmürsünüzmü ki, o oğurluyur, o bizim pulumuzu oğurluyor. Siz nəyə görə bununla bağlı bir cinayət işi açmırsınız? Nəyə görə sual etmirsiniz? Bax, mən bir jurnalist kimi, bir vətəndaş kimi bu sualı qaldıram. Siz nəyə görə bu sualı vermirsiniz? Nəyə görə sual vermirsiniz ki, sən məmur, sənin milyonların hardandır? Sən qaçqınları mı pulunu yemisən? Sən qaçqınların evini mi satmasan? Sən şəxsi biznes mi qurmusan? Sən əgər şəxsi biznesini məşğulsansa, sən nə haqla dövlət məmuru kimi işləyirsən? Nə haqla sən baş nazirin müavinin vəzifəsindəsən? Hüquq mühafizə orqanlarının 2 ildəki səsi çıxmır. 2 ildəki onlar kardılar və kördılar və onlar bu qalmaqalı görmürlər. Sizin bizim paylaşdığımız o şəkilləri görmürlər. Bu qışqıran korrupsiyanı görmürlər. Nə qədər olar bu qışqıran korrupsiya? Sizdə orada mı 2 milyon yarımlıq saatinlə bağlı bu sualı verməməlisiniz ki, səndə bu pul hardandır? Sən hansı pulla, hansı uğurlanmış pulla bu saati ala bilirsən?
Və bilirsinizmi, bu ümumiyyətlə məmur övladlarının qalmaqalı o qədərdir ki, biz artıq birindən digərinə gedir və bundan əvvəlkiləri unuduruq və onlar da bizim məhz bunu etməyimizi, bizim unutmağımızı, bizim biganəliyimizi istəyirlər. Amma söhbət bizim oğurlanmış pullarımızdan, bizim oğurlanmış gələcəyimizdən gedir. Ona görə nəticə etibarilə bizim əhalimizin 1/3 hissəsi yoxsuldur, dostlar. Onlar qidalana bilmirlər. Yəni, Dünya Bankının, o Səhiyyə Təşkilatının, Dünya Səhiyyə Təşkilatının o verdiyi ki, insan bir sutkada nə qədər, hansı qidaları qəbul etməlidir, onları yiyə bilmirlər. Xəzərin sahilində yaşayan bizim vətəndaşlarımız illərlə balıq üzü görmürlər, ət üzü görmürlər. Və bizə hətta bu rəqəmlər də saxtalaşdırılır, bizi bir akvariumun içərisində saxlayırlar ki, sizin heç nədən xəbəriniz olmasın və kim sizə həqiqəti deyəcəksə, kim sizə bu faktları gətirəcəksə, onlara damğa vurmaq lazımdır, onları türməyə basmaq lazımdır, onları şərəfsiz etmək lazımdır və s. və ilaxır. Belə acı bir reallıq biz yaşamaqdır. Biraz əvvəl bir izləyicimiz zəng elədi və dedi ki, çıxış yolu yalnız odur ki, Əliyevlər getməlidir. Mən razıyam sizinlə. Əlbəttə dəyişiklik baş verməlidir. Əlbəttə ki, Azərbaycan öz tarixində görünməmiş bir durğunluq şəraitini yaşamaqdadır. Durğunluq. Biraz yaşlı nəsil nümayəndələri xatırlayırlar ki, Sovet dönəmində Azərbaycanda stagnasiya periodu var idi. Stagnasiya. Heç nə tərpənmirdi. Biz yerimizdə qalmışdıq. Adamlar soy payı kartla çörəyə alırdılar. 200 qram bir aya yağ alırdılar. Növbəyə dayanırdılar. Bugün Azərbaycanda eyni vəziyyətdir. Azərbaycan vətəndaşı öz gələcəyini Azərbaycanda görmür. Gedir Almaniya mühacirət üçün müraciət eləyir və onu deportasiyası öz vətəninə, öz torpağına, öz ailəsinə qayıdacaqsan deyəndə adam öz həyatına qəsd eləyir. Qayıtmaq istəmir öz vətəninə. Yəni, sən bunun qarşısında axı nə saxta rəqəm bizə gətirir, bizi fikrimizdən döndürə bilərsən? Nəyə görə Azərbaycan vətəndaşı öz vətəninə qayıtmaq istəməməli? Sən onun başına orada nə oyun açırsan ki, o deyir, mən ölüm və mənim yeganə tək uşağım qoy, yetim qalsın, amma mən öz vətənimə qayıtmayam. Biz bu sualları necə verməyə bilərik? Biz bunları necə görməyə bilərik? Məgər o bizim özümüzün qan qardaşımız, öz soydaşımız deyilmi? Bilirsiniz, mən bu səhər bir məqalə oxuyurdum və İnanırsınızmı, mən otaqda tək idim mən o məqaləni oxuyanda. Bugün bütün saytlar, Əli Həsənov bütün saytları o məqaləni paylaşıblar. Mənim şəkillərim, screenshotlar və s. Və bilirsiniz, məndən bir qəhqəhə çıxdı ki, mən o yazını oxuyanda. Yaxşı ki, mən otaqda tək idim və heç kəs görmədi ki, mən nəyə görə öz-özümə bu qədər gülürəm. Nə bilim, o like-ların sayını hesablayıblar. Özü də bir müəllif də fəlsəfə doktorudur, mənim tanımadığım bir şəxsdir yazıb bunu, ictimai siyasi elmlər üzrə filan siyasi filan fəlsəfə doktoru yazır, mənim like-larımı hesablayır ki, mən canlı yayımda olan nə qədər adam baxır, necə olur ki, canlı yayımdan sonra 72 min adam baxır, deyir, bu bura pul qoyur, burada filan, bura hər bir yayımına 400-500 dolar pul buraxır, bilirsiniz, mən kaş ki, mənim o qədər pulum olaydı, amma siz mənim bütün avadanlığımı hesablasanız heç o 400-500 dolar edərmi, mən bilmirəm. Bilirsiniz mi, mən ona görə gülürdüm ki, görün bizim bu doktorlarımız, fəlsəfə doktorlarımız, alimlərimiz və s. və ilaxır öz vaxtlarını nəyə sərf eləyirlər? Bizdən düşmən qurmağa sərf eləyirlər. Bəlkə sən bir dəfə bir sual verəsən ki, yaxşı, mən Azərbaycan vətəndaşıyam, mənim məmurum, bax, bugün bütün sosial şəbəkələr partlayır bu məsələ ilə bağlı ki, Nail Allah verdi, necə olur ki, bunlar həbsdən buraxdılar. Bəlkə sən bu sualın birini verəsən, mənim qaldırdığım onlarla, yüzlərlə suallardan birini bəlkə sən də vicdanın tərpənsin, bəlkə sən də bu oturub bizim bu moderatorlarımız barədə yazıblar. Mən heç o moderatorlarımızı tanımıram, geri gəlmişkən çox sağ olsun, təşəkkür edirəm mənə bu könüllü surətdə kömək edən biz moderatorlarımız. Amma mən onların nə həyatda rast gəlmişəm, nə həqiqi, nə bilim, pasportdakı adını, familiyasını bilirəm, nə hansı ölkədə yaşadığını bilmirəm. Bir moderatorlarımızdan biri kasıb insan. Yəni, adamın adı kasıb insandır. Mən bunu bu ləqəblə tanıyıram. Mən o barədə başqa heç nə bilmirəm bu şəxs barədə. Kasıb insan bizim, məsələn, kanalda bir şərh yazıbmış. Mən yenə də o şərhi də görməmişdim. Yazıbmış ki, bəs mən Sevinç xanımı bu qədər gözləyirəm, gözləyəcəyəm də. Və sonra yazıb ki, mən səhər saat 5-əcən oturub təmizləyirəm kanalı. Nə bilim, nə, mən deyir, ona qonşuyam və s. Yəni, adam yazır da. Yəni, hansısa söhbəti aparmağa çalışır. Adamlarla ünsiyyət yaratmağa çalışır. Təşəkkür edirəm bunu
ona görə. Amma bunu götürüb bugün Azərbaycanın o hökumət mətbuat orqanları, bizim dövlətimizdən pul alan bu saytlar bugün yazırlar ki, bəs görürsünüzmü, Sevinç Osman qızı öz moderatorlarına nə qədər pul verir ki, onlar səhər saat 5-əcən onlar otururlar kanalda, təmizləyirlər şəhərləri və s. Mən ona görə məndən o qəhqəhə çıxdı, bilirsinizmi? Yəni adamlar nəyi qoyub nəyi axtarırlar. Bu adamlar maaşları, grantları, pulları buna görə alırlar ki, otursunlar bizim kanalımızda bu cüzi intriqaları müzakirə etsinlər. Kim kimə nə yazdı, moderatorun adı kimdir, bu moderator həm də hansı kanalda işte, nə bilim, çıxış edir, yazır, daha kimin moderatoru, mən heç bilmirəm. Mənim xəbərim yoxdur. Bu adamlar başqa hansı kanallara baxırlar. Bu bir vətəndaşımızdır, bizim bir soydaşımızdır. Fəallıq göstərir, mən deyirəm ki, təşəkkür edirəm, bəl, gəl mənə könüllü surətdə kömək etkinə. Amma siz Azərbaycandakı bu bərbad vəziyyəti qoyub, Dünya Bankı gəlir Azərbaycan. Hətta bu Dünya Bankının indi çap etdiyi təhlil 2015-2017-ci illəri əhatə edir. Yəni bundan sonra 2018-2019 əhalinin vəziyyətinin daha da pisləşməsi baş verir. Siz bugün əgər bugünkü Azərbaycandakı vəziyyəti əgər o təsvir edərsə, mən əminəm ki, biz 3-də 1 yox, bəlkə 2-də 1 nəfər əhalinin yarısı yoxsul vəziyyətdir. Baxın, siz bahalaşmanı götürün. Və yoxsulluq odur ki, sən istifadə edə bilmirsən. Sən nə bilim, bütün maaşının böyük hissəsi 30%-dən çox hissəsi sənin yalnız azuqənin alınmasına gedir, uşağın ayaqqabısının alınmasına gedir, təhsil xərclərinə gedir. Sən istirahat edə bilmirsən, gəzə bilmirsən, dünyanı dolaşa bilmirsən, sən normal həyat yaşaya bilmirsən. Nəyə görə bu qədər jurnalist ordusu, 600 jurnalistə bunlar ev tikiblər, ev veriblər? Nəyə görə bu 600 jurnalistlə bir ümumiyyətlə Azərbaycan 10 milyon balaca bir əhalidir? Burada çox yox bir dənə qəzet olmalı idi. Çox yox bəlkə bir dənə televiziya olacaqdı, amma o televiziya həqiqətən ictimai televiziya olmalı idi. Bu məsələləri axı bu məndən bu yoxsullar mənim qohum əqrabalarım deyildir. Mən heç öz moderatorlarımı həyatda görməmişəm və tanımıram. Mən bu 33% yoxsul əhalini ki, mən şəxsən tanımıram, mənim ki, onlarla bir qohumluq əlaqələrim yoxdur. Məgər bu 600 ev alan jurnalistlərin heç mi bunların adiyyatı yoxdur bu yoxsul əhalimizə? Heç mi onlar istəmirlər ki, bu adamların vəziyyəti düzəlsin? Doğrudan mı onlar bütün bunları görmürlər? Əhalin necə bərbad vəziyyəti yaşadığını və onlar başa düşmürlərmi ki, bu bizim ölkəmizin gələcəyi deməkdir? Əgər xaricdə təhsil alan bizim azərbaycanlımız öz ölkəsinə gəlmək istəmirsə, əgər ölkəmizdən qaymaqları, cəmiyyətin qaymaqları, düşünən beyinləri ölkəni tərk edirsə, və vas Azərbaycana qayıtmalısan deyəndə öz həyatına qəsd eləyirsə, itirən bizik, hamımızıq, mən tək deyiləm, siz tək deyilsiniz, hamımızıq bir gəminin içərisində oturmuşuq və bu gəmi çox böyük sürətlə batmağa gedir. Baxın, biraz əvvəl mən sizə dedim, Dünya Bankının təhlilində deyir ki, Azərbaycandakı qeyri-bərabərlik, bərabərsizlik, biz bu sahədə bütün Avropanı, bütün hətta Orta Asiya Respublikalarını geridə qoymuşuq. Yəni, Özbəkistanı, Qırğızıstanı, Qazaxıstanı, Ukrayna təsəvvür edirsinizmi? Bərabərsizlik. Yəni, bir qrup adam yağ içərisində yaşayır, pula pul demir, pul cırmaqla məşğuldur, 2 milyonluq saat taxmaqla məşğuldur, digərləri isə çörək pulu qazana bilmir. Biz ölkəmizi belə bir vəziyyətə gətirmişik. Hansı nağıllardan danışmaq olar, hansı analıqsız inkişafdan danışmaq olar, analıqsız iqtisadiyyatdan danışmaq olar. Əgər sənin ölkəndə 33% bölgələrdə yoxsulluq vardırsa, bunu deyən mən deyiləm, müxalifət deyil, AXCP deyil, bunu deyən sizin də canla başla həmin o grant aldığınız Dünya Bankı da deyən, öz sənədində bunu yazıbdır. Siz bunu necə dana bilərsiniz? Və bunu danıb bu cür həyatsızcasına bizi talamaqda, sərvətlərimizi uğurlamaqda necə davam edə bilərsiniz?